Bir daha salam əziz tamaşaçılar, sizi salamlamaq istəyirik. Haradan Bakı Beynəlxalq 8-ci Qloval Forumun keçirildiyi məkandan, Four Seasons otelindən. Bugün yenə əcnəbilər, mühüm əhəmiyyətli qonaqlar, proqramımızın qonaqları olacaqlar. Onları sizə təqdim etmək istəyirəm. Zlatko Lagumciya, Bosniya-Hersegovinanın sabiq baş naziri və Madam Edvaser, Fransadan, amma o bilirik ki, UNESCO-nun xoşməramlı səfiridir. Elə bugün proqramımızda da UNESCO-nun xoşməramlı səfiri kimi öz fikirlərini sizinlə bölüşəcəklər. Çox əhəmiyyətli, vacib bir tədbir keçirilir. Bilirik, paytaxtımızda bütün dünyanın faktiki olaraq gözü buradadır. Çünki verilən mesajın adına diqqət edin. Pandemiyadan sonra dünya düzəni necə olmalıdır? Bax, bu suala məhz cavab axtarılır. Müzakirə olunan məsələlərin detallarına, mahiyyətinə getdikcə biz bunu açıq-aydın görə bilirik. Ona görə də gəlin qonaqlarımızı dinləyək və əlbəttə ki, tərcümə məsələlərində yenə də yardımcı olmağa çalışacağam. Mr. Prime Minister, with your permission, I would like to start with Madame Edvaser. Thank you for suggesting that I would stop you to start with me. Onun cənab baş nazirin icazəsi ilə biz xanım Serdən başlayaq. UNESCO-nun xoşməramlı səfiri, Azərbaycanın böyük dostu, Sülh Ağacı abidəsinin müəllifi, dünyanın hər yerində, çox yerində demək olar ki, həmin ağac qoyulub və o cümlədən bizim gözəllər gözəli paytaxtımız Bakımızda da Sülh Ağacı abidəsi var. Donc, je viens d'expliquer à nos téléspectateurs concernant votre mission, Madame Serre. Donc, vous êtes très amie d'Azerbaïdjan, notre pays. Et surtout, je viens d'expliquer donc sur votre œuvre, l'arbre de paix, donc dans les différents coins du monde. Donc, cet arbre bien sûr a été mis, mais aujourd'hui nous parlerons sur le forum, bien sûr, Global Forum. On voudra avoir vos impressions sur ce forum. Bien sûr, ça sera intéressant comme l'ambassadrice de bonne volonté de l'UNESCO. Pour la diplomatie culturelle. La diplomatie culturelle aussi. Və xanım Serdən əlbəttə ki, biz sual veririk ki, onun UNESCO-nun xoşməramlı səfiri kimi fikirləri nədən ibarətdir? Bakımızda keçirilən bu tədbir haqqında nələri söyləyə bilər? Çox uzatmadan sözü ona verirəm. Allez-y, Madame l'ambassadrice. Alors, je peux dire que d'abord, c'est la première fois que j'assiste à ce forum et je l'ai trouvé extrêmement intéressant, passionnant. Il y a des intervenants qui viennent du monde entier. Et la chose que j'ai sentie le plus, je peux vous dire, et je suis sûre que vous êtes d'accord avec moi, Monsieur le Premier ministre, oui, c'était les sensations d'une très grande famille. C'est une grande famille, les gens qui participent. Ouais, il faut que je traduise aussi. Ah, mais d'accord. D'accord. Bəli, ilk dəfədir ki, Bakı Forumunda iştirak etdiyini söylədi və çox xoşuna gəlib əlbəttə burada aparılan müzakirələr, təkliflər və s. Amma cənab baş nazirə də müraciətində bildirdi ki, o da mənimlə razılaşar ki, burada ən böyük sensasyonal hadisə o idi ki, sanki böyük bir ailənin une grande famille, réunion d'une grande famille. C'est une réunion de grande famille. Bəli, böyük bir ailənin toplantısı kimi xarakterizə etmək olar. Bax, onun Madame Ser'in gözündə məhz bu faktor daha önəmlidir, söyləyir. Oui, alors je peux vous dire que c'est la deuxième fois que je rencontre des participants. J'étais invitée à Genève il y a 3 semaines. Donc j'ai rencontré Monsieur le Premier ministre aussi la première fois à Genève. Et bon, on était une petite comité et j'ai trouvé ça, les gens, chaleur humaine, sympathiques et très intelligents. Et des gens qui ont vraiment tous de bonne volonté. Pas des ambassadeurs de bonne volonté de l'UNESCO, mais des bonnes volontés pour justement pour le Global Bakı Forum. Oui, bien sûr, mais la traduction, il faut que je fasse aussi, Madame. J'attends. Bəli, ikinci dəfədir ki, bildirir ki, bu forum iştirakçıları ilə görüşür. Bundan əvvəl Cenevrədə də belə bir görüşün keçirildiyini, özünün keçirdiyini xatırlatdı. Cənab baş naziri də orada görüb, tanış olub, müzakirələr aparıb. Bütün iştirakçıların səviyyələrini yüksək qiymətləndirir, onların bilik səviyyəsini, intelligensiyasını və s. Və bu baxımdan da forumun əhəmiyyətli olduğunu, faydalı olduğunu söyləyir Madame Serre. Alors, je voulais aussi dire aussi que c'est tellement bien organisé. À la tête, il y a le secrétaire général Rövşən que nous adorons tous. C'est vraiment, il a une énergie sans faille, il n'arrête pas.
il sait qui contacter, comment parler aux gens. C'est assez rare, je trouve. Vraiment, j'ai l'habitude de forums, j'ai l'habitude de... Là, cette fois-ci, à la tête, il y a vraiment d'abord les deux co-présidents, ce sont des gens merveilleux. Ouais. J'ai bien des rencontres. Ouais, bien sûr. Bildirir ki, forumun təşkilatı səviyyəsini xüsusilə vurğulamaq lazımdır. Həqiqətən də yüksək səviyyədə təşkil olunub. Nizami Gəncəvi mərkəzi tərəfindən və xüsusilə də Rövşən müəllimin Muradovun yəni fəaliyyəti barəsində yəni bu təşkilatı səviyyənin yüksək alınması üçün görülən işləri də yəni əhəmiyyətli qiymətləndirdi və bildirdi ki, indiyə qədər üzr istəyirəm bir çox tədbirlərdə iştirak edib və həmin forumların iştirakçısı olub, amma Bakı 8-ci Qloval Forumunun təşkilatı səviyyəsini xüsusilə fərqləndirmək istəyərdi. Avec votre permission, il faut que je passe au premier ministre de Bosnie-Herzégovine, bien sûr. I would like to start with you, Mr. Prime Minister. It is an honor for me and for our viewers also to listen your point of view about this international conference, International Baku Global Forum. Of course, it will be very interesting for us to have your point of view. Firstly, I would like to thank you for your participation in our program. And we would like to listen you for your impressions, etc. Please. Cənab Baş Nazirə onu dedim ki, yəni onun fikirlərini öyrənmək bizim üçün də çox maraqlıdır. Çünki yəni illərin siyasətçisidir və belə forumların iştirakçısı olub və s. Ona görə də gəlin uzatmadan onu dinləyək. Please, Mr. Prime Minister. First, I would like to thank you for this opportunity. I've been coming to Baku Global Forum since long time ago, since the very beginning. First at that time as a Deputy Prime Minister, Foreign Minister when I was, but later I joined NGIC as a member of the board of NGIC. And every time when we came in here in Baku for Global Baku Forum, we had very fruitful meetings with President Aliyev, who was giving us guidelines of how he sees the Global Baku Forum, but especially how he sees the work of NGIC as truly international organization. Of course, now I must translate your words, of course. Tamaşaçılar bildirir ki, Bakı Forumuna bundan əvvəl də Bakıya, Azərbaycan paytaxtına dəfələrlə səfərlərə gəlib və burada bir sıra görüşləri olub. Bakı forumları, Bakıda keçirilən qlobal forumların əhəmiyyətini, müzakirə olunan məsələləri də yüksək qiymətləndirir. Özəlliklə də Azərbaycan Prezidenti cənab İlham Əliyevlə keçirdiyi görüşlərin fruktlu, yəni çox məhsuldar olduğunu diqqətə çatdırır və o nöqteyi nəzərdən ki, hər zaman cənab Prezidentin Bakı qlobal forumlarının mövzusuna, bütövlükdə dünyəvi proseslərə öz baxış bucağı olub və həmin fikirlərini də cənab Baş Nazirlə bölüşüb. Go on, please, Mr. Prime Minister. And we tried from the very beginning something which we succeeded on the end. And Global Baku Forum is known as some kind of geopolitical Davos to a certain extent. Bəli, biz ilk növbədə ona yanaşırıq ki, yəni hansı irsi qəbul edirik, biz nəyə nail olmuşuq və nəticələri müzakirə edərkən deyə bilərik ki, Bakı Qlobal Forumu faktiki olaraq geosiyasi mənada Davos Forumu ilə müqayisə oluna bilər. And between annual Global Baku Forums, we try to organize a series of high-level events as cross-sections in a certain period of time in different parts of the world of what should be discussed once in a year under the umbrella of the Global Baku Forum. Of course. Bakı Qlobal Forumunun çətiri altında biz hansı məsələləri müzakirə etməliyik sualına cavab tapmaq üçün, yəni illik keçirilən bu forumda hansı mühüm dünya üçün vacib olan məsələləri belə deyək tartışdığımızı, müzakirə etdiyimizi görə bilərik və burada müzakirə olunan məsələlər həqiqətən də çox əhəmiyyətlidir, söyləyir cənab Baş Nazir. That's why we established a lot of events, and annually we try to, as a side event of United Nations General Assembly, to organize an event in New York where we try to consolidate our thoughts of what is the topics that are of global relevance.
At the same time, we established cooperation with Chinese People's Institute for Foreign Affairs to have annual gatherings with Chinese friends. Okay, now I translate, Mr. Prime Minister, Yeah, for sure, our viewers. Bildirir ki, biz hər il özümüz yeni mövzular axtarışındayıq. Bu istiqamətdə müəyyən təkliflər edirik, onları həyata keçiririk. Misal üçün, BMT Baş Assambleyasının müzakirəsinə çıxarılan mövzuları bu baxımdan qeyd edə bilərik. Həmçinin Çinli dostlarımızla, Çin Xarici İşlər Nazirliyi ilə müəyyən mənada əməkdaşlıq parametrlərini müəyyən etmək üçün təkliflər üzərində düşünürük, mövzular barəsində düşünürük. And without saying that all other parts of the world are relevant, we were also putting, based on the guidelines of President Aliyev, our focus on Caucasus region, neighboring countries of the European Union, Yes. European Union and Western Balkan in particular, because of the so many long-lasting friendship in between country Bosnia and Herzegovina, where I am, and I'm city of Sarajevo is sister city with city of Baku for decades. So we are also putting a lot of focus on that part of the world as well. Bəli, nə üçün bütün bunları söylədim? Ona görə ki, yəni BMT ilə, onun Baş Assambleyası ilə, Çinli dostlarımızla, yəni dünyanın o belə də hissələrin üçün maraqlı olan mövzuları tartışırıq, müzakirə edirik, müəyyən qərarlar qəbul edirik. Amma Azərbaycan prezidenti cənab İlham Əliyevin sayəsində ki, yəni bu cür forumları keçirməklə Cənubi Qafqaza diqqətimiz yönəlir. Cənubi Qafqazın problemləri, bura ilə bağlı olan dünyəvi məsələlər və s. gündəmə gətirilərək müzakirələr aparılır, müəyyən qərarlar qəbul olunur. O cümlədən də mənim təmsilçisi olduğum yəni Balkan ölkələrinin, Bosniyanın problemlərini də burada dilə gətirmək, müəyyən mənada müzakirələr aparmaq fürsəti yaranır. Biz bilirik ki, Bakı və Sarayeva şəhərləri qardaşlaşıblar. Qardaş, sisters or brother sisters? We say because brothers. Okay, then you can say brother cities. We say ville jumelle. Yes, bəli. Qardaş çünki bacı şəhərlər söylədi, amma daha çox termin kimi, yəni dəqiqləşdirdim cənab baş nazir özündən ki, qardaş şəhərlərdir və bu çərçivədə də müəyyən mənada əməkdaşlıq imkanlarını müzakirə edirik, söyləyir cənab baş nazir. You can call it either way. In both cases, it's first family. Yəni hər iki mənada da yəni izah oluna bilər, başa düşə bilər. Birinci dəfə olduğu kimi söyləyir cənab baş nazir. But at the same time, we are trying to cover the things that are of global relevance. That's the reason why we are discussing and putting together people from all over the world. We're discussing about multilateralism, about new global governance, about key issues that planet is facing, climate change, sustained development goals, healthcare reform in post-COVID era, new technologies from artificial intelligence, and on, and of course transformation of global economy in new ways. Bəli. Bildirir ki, yəni bu forum bizə imkan verir ki, bir sıra dünyəvi məsələləri təkrar edirəm, müzakirə edək, müəyyən mənada ondan nəticələr çıxardaq. Bax bunların arasında post-pandemiya dövründə nələr olmalıdır? Dünya ölkələri hansı addımlar atmalıdırlar? Dünyanın müxtəlif ölkələrindən gəlmiş düşünən insanlar bu barədə müzakirələr aparırlar. O cümlədən iqlim dəyişikliyi məsələsini gündəmə gətirirlər. Yeni texnologiyaların tətbiqi kimi məsələlər gündəmdə olur və bu və digər məsələlər ki, produktiv sayıla bilər. Cənab baş nazir bu barədə məlumat verdi. We'll continue with you. With your permission, I would like to pass. Madame Serre. Madame Serre, bien sûr, ici, donc, vous avez vu donc, les propositions de la part de l'Azerbaïdjan parce que hier, Monsieur le Président de la République azerbaïdjanaise, Monsieur Ilham Aliyev, il a fait son discours devant les représentants donc, des participants de forum, Global Forum Baku, bien sûr. Et dans son discours, il a parlé, bien sûr, sur les initiatives de notre pays.
pendant au début de pandémie de Covid-19, etc. Et quand donc même les chefs des États des grands pays, ils se sont perdus. Donc je passais mon point de vue, qu'est-ce qu'il faut faire dans telle situation grave, donc avec telle grave pandémie, etc. Mais il y avait des initiatives de la République d'Azerbaïdjan d'organiser donc les différents sommets des pays non alliés, vous le savez très bien sûr. Et ensuite, l'Azerbaïdjan a proposé d'organiser le sommet donc, de l'Assemblée générale de l'Union, des Nations Unies, etc. Et bien sûr, on veut avoir votre attitude à telles initiatives productives et importantes de l'Azerbaïdjan. Bien sûr, là, il faut que je traduise pour nos téléspectateurs, ils sont traducteurs, donc on fait comme ça. Beləliklə, mən ilk növbədə istədim Madam Serin fikirlərini öyrənəm o baxımdan ki, Azərbaycanın təşəbbüsləri məsələsi o vaxt ki, pandemiya başlamışdı, dünya ölkələrinin böyük dövlətləri, liderləri belə həmin pandemik şəraitdə hansı addımlar atmalıdılar, problemlər yaşayırdılar. O anda Azərbaycan təşəbbüslərlə çıxış etdi, BMT Baş Assambleyasının xüsusi sessiyasının çağırılması məsələsi və digər məsələlər ki, bununla bağlı prezidentimiz də dünənki çıxışında öz fikirlərini səsləndirmişdi. Bu nöqteyi nəzərdən UNESCO-nun xoş məramlı səfiri Madam Seri dinləyək ki, hansı münasibəti Azərbaycan bu təşəbbüslərlə bildirəcək. Allez-y, Madame l'ambassadrice. Oui, mais je peux uniquement répondre très brièvement. Je peux vous dire, après toutes ces initiatives que le président Aliyev il a proposé hier et qui nous a fait, il nous a raconté, on a fait les rapports. Je trouve ça très positif et c'est très honorable et c'est très bien d'un pays comme l'Azerbaïdjan d'aider les autres, d'organiser des sommets, de voir les soucis d'autres pays qui sont dans un état inférieur au point de vue santé et vraiment aider les autres. Ça, c'est très noble de sa part. Et au contraire, je trouve ça affirmatif et c'est une très belle initiative de sa part. Ouais. İlk növbədə çox gözəl təşəbbüslər olduğunu söyləyir Madam Ser. Bunun nəcib xarakterli olduğunu, başqa ölkələrin problemlərinin dinlənilməsi, onlara necə yardımlar göstərilməsi, bu kimi məsələlərin gündəmə gətirilməsi, Azərbaycan Prezidenti cənab İlham Əliyev tərəfindən bu təşəbbüslərin irəli sürülməsi nəcibliyin ən bariz nümunələrindən biridir ki, bunu da mən yüksək qiymətləndirirəm, bildirdi Madam Ser. Xüsusilə də Azərbaycan Prezidentinin dünənki çıxışından böyük təəssüratlar aldığını söyləyir UNESCO-nun xoş məramlı səfiri. Allez-y. Rajouter quelque chose. Madame Ser, vous savez, le problème global d'aujourd'hui, donc un des problèmes globaux du monde entier, c'est ça, c'est mon point de vue, qu'il y a des pays, par exemple, hier le président Aliyev, il a souligné cette fête aussi, il y a des pays aujourd'hui qui ont utilisé donc, les vaccins, et ils ont vacciné presque plus de 80% de leur population, mais il y a des pays pauvres, par exemple en Afrique, etc., 5% de leur population, même, ils n'ont pas été vaccinés. Donc, si on regarde avec telle attitude comment nous pouvons construire un monde juste, idéal pour la future génération, etc. Selon vous, sualım ondan ibarətdir ki, yəni dünən siz Azərbaycan Prezidentinin çıxışında da gördünüz, yəni dünyanın bir sıra ölkələri, böyük dövlətləri öz əhalisinin 80%-ni, 90%-ni vaksinlə təmin etdikləri halda bəzi ölkələr var ki, onların vaksinə çıxışı çox aşağı səviyyədədir. 5% civarında olduğu göstərilir. Bunun belə olan halda gələcək nəsillər üçün biz necə ədalətli dünya qura bilərik sualını Madame Ser'a verdim. Oui, c'est nécessaire d'aider les autres. On ne peut pas laisser les pauvres, les pays tiers-monde dans cet état-là. Et on sait très bien que si on ne vaccine pas les autres pays, surtout l'Afrique et tous ceux qui n'ont pas de moyens, le Covid-19 ne va jamais disparaître. C'est le monde entier, on est obligé
de vacciner le monde entier si un jour on veut que vraiment ça disparaisse. C'est premier, bien sûr, moment nécessaire. Xanım Ser bildirir ki, əlbəttə bu ədalətsiz yanaşmadır. Nəyə görə? Çünki bir ölkələr bizim yəni vurğuladığımız kimi 80-90% belə deyək vaksinlə peyvəndlə təmin olunublar, amma digərlərinə, xüsusilə də Afrikanın kasıb ölkələrinə vaksinlər yetmir. Yəni belə olan halda COVID-19 bəlasını necə bitirə bilərik? Bax, sualını verir. Mən də bildirmək istəyirəm ki, yəni bu təkcə bu deyil. Yəni Afrikada yaşayanlar da insandırlar. Yəni kasıb ölkələrin vətəndaşları da insandırlar. Azərbaycanın təşəbbüsü məhz ondan ibarətdir ki, yəni ümumbəşəri bir rəhim anlayışı, ədalətli yanaşma meyarı. Bax, budur. Bu məsələdir ki, onun üstündə istərdim Madame Serə də dediklərimi tərcümə edim. Bien sûr, c'est un moment important pour finir donc tel problème pandémique, sanitaire, etc. avec comme Covid-19. C'est nécessaire de vacciner tout le monde. Mais ici, il y a une attitude, vous savez, humaine. Mais oui, mais les il faut gens être qui humain. vivent en Afrique, ils sont aussi les humaines, n'est-ce pas? Évidemment, il faut être humain. On est obligé, on ne peut pas penser à soi-même. Et si on veut vraiment qu'un jour ça disparaisse, et il n'y aura pas une rotation, il n'y aura pas d'autres Covid et d'autres maladies qui arrivent, on est obligé de le faire. Et d'abord, il faut penser à l'humanité. D'abord. Et moi, comme artiste, c'est la première des choses que je pense, d'être humain et à l'humanité. Ça doit nous guider toujours. Bəli, bizi o müşahidə etməlidir ki, əlbəttə deyir, sizinlə tamamilə razıyam ki, bütün insanlığı xilas etmək lazımdır. Bu ilk növbədə insani nöqteyi nəzərdən yanaşmaq lazımdır. Mais c'est une attitude d'Azerbaïdjan aussi. Mais c'est ça que je félicite. C'est ce que j'ai dit, je félicite le président et l'attitude d'Azerbaïdjanais et l'Azerbaïdjan. Bəli, bax bu yerdə bildirdik, mən dedim ki, Azərbaycanın mövqeyi də məhz bu humanizm prinsipləri əsasında qurulub. O dedi ki, əlbəttə mən Azərbaycanı təbrik eləmək istəyirəm. Prezident İlham Əliyevi təbrik etmək istəyirəm ki, məhz bu cür humanist yanaşma göstərir və o bildirir ki, əlbəttə insanlığın, bəşəriyyətin xilas olması üçün bax bu vaksin məsələsində ədalətli yanaşmaq tələbi ortalıqdadır və bu istiqamətdə bütün ölkələr bu təşəbbüsləri, yəni humanist yanaşma təşəbbüslərini dəstəkləməlidir, insanlar dəstəkləməlidir və mən də UNESCO-nun xoşməramlı səfiri olaraq da bu missiyanı öz üzərimdə dərk eləyirəm, bildirir Madame Ser, with the Prime Minister. Okay? Of course, of course. Mr. Prime Minister, yesterday when our President has done his speech, he emphasized that fact that the great countries, I mean the countries who have the positions, pressures, etc., they use 90-80% of vaccines. But some countries, for example, in the Africa, etc., they haven't used even 5% of their populations. In which it's my question. In which world we are living now? It is acceptable or unacceptable according to your point of view, Mr. Prime Minister? I translate the question. Sualım ondan ibarətdir ki, dünən siz Azərbaycan Prezidenti Cənab İlham Əliyevi dinlədiniz. Orada Prezidentimiz vurğuladı ki, yəni bəzi ölkələr, böyük dövlətlər öz belə deyək ki, əhalisini 90-80% vaksinləmə prosesini həyata keçiriblər. Amma biz hansı ədalətli dünyada yaşayırıq ki, bax bu sualım ondan ibarətdir ki, bir ölkələrin əhalisinin 80-90% vaksinlə təmin olunur, digərləri isə 5% belə vaksinləmə olunur. It is, Azərbaycan President called that fact that vaccine nationalism. President Aliyev pointed out one of the core problems of today. Of course, the core problem is COVID, but even bigger problem is how we, as humanity, as all of us, are fighting against it. Scientists made a great achievement by finding out vaccine. Prezident Əliyev əlbəttə ki, bu günümüzün ən əsas problemi haqqında öz çıxışında danışdı, bildirdi. Amma daha böyük problem olan
Bax bu Covid-lə necə mübarizə aparılmalıdır məsələsinə toxundu. Əlbəttə ki, elm adamları bu istiqamətdə vaksinlərin tapılması, ictimaiyyətə sunulması üçün öz əllərindən gələni edirlər. But the way today the world is handling vaccination and distribution of vaccine is morally wrong, it's economically wrong, Exactly. and basically speaking, it is epidemiologically speaking wrong. Bəli. Bildirir ki, yəni burada olan ən ümdə, ən vacib amil yəni əhalinin vaksinə ulaşmasıdır, vaksinlə təmin olunmasıdır. Burada söhbət yəni belə deyək ki, epidemioloji vəziyyətin, problemlərin, çətinliklərin, bəlanın aradan qaldırılması məqsədidir ki, qarşıya bu qoyulubdur. Bax bu istiqamətdə addımlar atılır, Mr. Prime Minister. Yes. And the People's Vaccine Movement is one of the projects that is oriented to hit the very core of that problem. And President Aliyev himself, as well as Azerbaijan, and his Nizami Ganjavi International Center, and us, as a family of Nizami Ganjavi, we were very strong advocates of people's vaccine. And that's the reason why we had recently in Geneva the meeting with the president of World Health Organization, Yes. and we shared thoughts with him about it, and we decided to make our common group of World Health Organization and NGIC that will be cooperating together on what should be the future strategies to fight against that. Yes, we'll speak about that also, of course, Mr. Prime Minister. Əlbəttə bildirdi ki, yəni bu istiqamətdə belə deyək ki, vacib amil Covid-lə mübarizədir və Covid-lə necə effektiv mübarizəni həyata keçirməkdir. Bu barədə Azərbaycanın təşəbbüsləri, Azərbaycanın atdığı addımlar, Prezident İlham Əliyevin gördüyü işlər nümunəvi qiymətləndirilməlidir və xüsusilə də Nizami Gəncəvi belə deyək mərkəz, beynəlxalq mərkəzinin təşəbbüsü ilə keçirilmiş bax bu tədbirin bu mənada da faydalı olduğunu deməli söyləyir cənab baş nazir Bosniya-Herseqovinanın qardaş Bosniya-Herseqovinanın baş naziri və onun bildirir ki, Cenevrədə Ümumdünya Səhiyyə Təşkilatının with the President of International Health Organization, Ümumdünya Səhiyyə Təşkilatının rəhbəri ilə görüşündə də bu məsələlərə toxunulub ki, bax hansı addımlar atılmalıdır, necə olmalıdır. Nizami Gəncəvi Beynəlxalq Mərkəzi bir ailə kimi, yəni ailə olaraq, bir familiya ailə olaraq bax bu bizim hamımızı bir yerə toplayan bir ailə olaraq da bu istiqamətdə bax təşəbbüslərini göstərir ki, bu da təqdirə layiqdir, söyləyir cənab baş nazir. And I want to underline in here thanks to President Aliyev for personally pushing in direction that we sort out this problem. And Azerbaijan was supporting a lot of countries in the world with very concrete support and help of vaccines. And I want to thank for all of those endeavors that were given, but especially I want to use this opportunity to thank for the support that was given to Bosnia and Herzegovina, giving us vaccines when we needed, because international COVID mechanisms didn't function. We paid for it, but we didn't have vaccines. Çox gözəl fikir söylədi ki, beynəlxalq COVID vaksinləmə mexanizmi doğru düzgün işləmir və bu baxımdan bildirir ki, mən Azərbaycan Prezidenti İlham Əliyevə minnətdarlıq etmək istəyirəm ki, bütövlükdə dünyada bu COVID-lə mübarizəyə verdiyi dəstəyə görə Azərbaycana xüsusi təşəkkürlərimi ifadə etmək niyyətindəyəm. Xüsusilə də o nöqteyi nəzərdən ki, mənim ölkəmə, Bosniya-Herseqovinaya da Azərbaycan vaksin çatdırılma məsələsində öz dəstəyini göstərib. Let me conclude with one clear message. We have to understand that no one is safe until everyone is safe. Exactly. That's the nature of epidemic. Today called COVID, who knows what it will be the next one called. The fact that we heard even today that in high-income countries, over 120 vaccine shots were given per 100 people, while in low-income countries, 4 shots were given to a person. It is, as I said, morally unacceptable, epidemiologically speaking, completely wrong. And finally, if those countries care about their high income,
they have to understand that it will hit their economy on the end, not only the poor ones. Bəli, bəli. Bildirir ki, bax vaksin birincisi vaksin məsələsində hamıya çatmalıdır. Hamı bu vaksinlərdən, yəni peyvəndlərdən istifadə etməlidir. Yoxsa biriləri öz ölkələrinin əhalisini tam əksəriyyətini vaksinlə təmin etsinlər, peyvənddən istifadə olunsun. Digərləri buna belə deyək çox aşağı səviyyədə nail ola bilsinlər. Bu birincisi moral, yəni mənəvi nöqteyi nəzərdən doğru, düzgün bir yanaşma deyil. Digər tərəfdən də bu elə epidemioloji vəziyyətin düzələ bilməməsi anlamında da başa düşülə bilər. Çünki biz bilə bilmərik növbəti etaplarda belə deyək hansı yeni sürprizlər. It may be, I can call this a surprise, the next surprise for humanity, yes? We don't know which surprise. We know that it will happen. It will happen. Bəli, sabah nəyin baş verəcəyini biz bilmirik. Hansı sürprizlərin bizi gözləyə biləcəyini də bilmirik. Bax, bu nöqteyi nəzərdən yəni böyük dövlətlər də belə deyək başa düşməlidirlər ki, yəni bu məsələdə daha adekvat yanaşma olmalıdır. Yes, it is initiatives of Azerbaijan also. Yes, exactly. Initiatives by President Aliyev. What he said yesterday, everybody must have possibilities to have vaccines. Sure. But that's exactly what I'm saying. That's the reason why yesterday's words of President Aliyev are so important and credible, because Azerbaijan and President Aliyev were among the leaders of the idea that world should show solidarity and wisdom this time. And at the same time, Azerbaijan, that is not the wealthiest country in the world, was helping the countries that were in need, which international multilateral institutions and wealthy countries should have done. And it's so honorable. Bəli, bildirir ki, yəni Azərbaycanın etdikləri göz qabağındadır. Azərbaycanın ehtiyacı olanlara etdikləri, yəni vaksinlə təmin olunması məsələsində təşəbbüsləri, bunlar hamısı göz qabağındadır. Nə baxımdan göz qabağındadır? Nələr edir Azərbaycan dövləti? Kömək göstərir, köməklik edir. Vaksin məsələsində addımlar atır, ehtiyacı olanların yanında olduğunu göstərir. Bu cür yanaşma olmalıdır. Bax, söylüyor Cənab Baş Nazir, bu cür pozitiv yanaşma olmalıdır ki, təkcə özünü düşünmür. So we are thinking not ourselves, we are thinking about others. Others, yes. That is important. Yəni Cənab Baş Nazirə də söylədim ki, yəni biz təkcə özümüzü düşünmürük, başqalarını da düşünürük, o da razılaşdı. Hətta Madam Sir, can I continue? And just as Madam Sir, just as you said, the best way to think about ourselves in a situation like COVID is to think about others. The best way to save yourself is to save others. And if we are saving others, we will save ourselves. Otherwise it will never finish. Sizin dediyiniz kimi söylədi ki, yəni əsas məsələ odur ki, əsas yəni ən önəmli, ən yaxşı yol odur ki, biz ilk növbədə özümüz haqqında düşünürük, bəli. Amma başqaları haqqında da düşünməliyik. Çünki nə baxımdan Covid bəlasını yox etmək üçün başqaları haqqında düşüncük, sonra yenidən bu bizim özümüzə qayıdacaq və əslində biz elə özümüzü düşünmüş kimi də olacaq. Yəni bu Covid bəlasını bitirməklə söylədi. Madam, I can continue. Please. Madame Sir, donc on est d'accord. Bien sûr, vous êtes d'accord, je sais. Évidemment, parce qu'on est obligé. C'est une nécessité mondiale. Sinon, ça va être jamais éradiqué, c'est clair. Bu çox aydındır. Mən Cənab Baş Nazirlə razıyam söyləyir xanım Ser və bu ümumbəşəri bir məsələdir və ümumbəşəri məsələdə də biz yəni buna olduğu kimi baxıb necə deyirlər, comme l'Azerbaïdjan, n'est-ce pas? Exactement, comme on dit, ce qu'on a fait hier, ce qu'a fait l'Azerbaïdjan, c'est très honorable, c'est merveilleux de penser aux autres, pas penser à soi-même, penser aux autres. Pendant son discours, donc, le président Aliyev a parlé sur la paix aussi. Mais oui, justement, c'est ce qui m'a beaucoup touchée. Je peux vous dire, là, c'était vraiment le cri pour la paix. Et vous savez très bien, depuis longtemps, que c'est quelque chose que je travaille, que j'aime, par la culture, avec la culture, je travaille pour la paix. Il faut que je traduise aussi. Deməli, mən bildirdim ki, Cənab Prezident öz çıxışında sülh haqqında
danışdı, davamlı sülh barəsində fikirlərini söylədi. Əlbəttə, sualı bitirməmiş Madam Ser bildirdi ki, bəli, mən bu haqda bildirmək istərdim. Onun çıxışının mahiyyəti, belə deyək, prezidentimizin dediyi sözlərin mənası, qayəsi elə sülh üzərində qurulmuşdu. Mais je n'avais pas fini la question, Madame Ser. Permettez-moi de finir. Sualı bitirim. Mais vous savez, je sais que vous n'êtes pas politicien, bien sûr, mais il faut que je pose cette question parce que vous savez, la situation très grave après la guerre, il s'agit de quelle situation? C'est ça que l'Arménie, pendant 30 ans, elle a détruit complètement tous les territoires occupés donc, durant 30 ans. Ils ont détruit les mosquées. Donc, à Karabakh, il y avait 67 mosquées. Ils ont détruit 75. 65. Ils ont élevé là-bas les porcs, les cochons, etc. Ils ont donc insulté donc, les legacy, en anglais on dit comme ça, les héritages azerbaïdjanais, donc patrimoine culturel, etc. Vous le savez très bien. Quelle est votre attitude à cette fête, bien sûr? Et ensuite, j'aurai d'autres questions très liées avec cette question-là. Sualım ondan ibarətdir ki, yəni bilirəm siz siyasətçi deyilsiniz, amma bu sualı mütləq verməliyəm. Nəyə görə? Çünki 30 il ərzində mənfur düşmən Ermənistan Azərbaycanın işğal etdiyi ərazilərində, bölgəmizdə mədəni irsə də çox böyük ziyan vurub. Bizim oradakı məscidlərimizi, tarixi abidələrimizi, mədəniyyət nümunələrimizi, Azərbaycan irsini darmadağın edib, yəni faktiki budur. Yəni oradakı ruinaları biz görürük və erməni vəhşiliyinin boyutlarını, səviyyəsinin nədən ibarət olduğunu müşahidə edirik. Bax, Madam Serə sualımın mahiyyəti ondan ibarətdir ki, bir mədəniyyət insanı olaraq bilirik ki, Edvard Ser dünya şöhrətli skulpturdur. Yəni, əziz tamaşaçılar, onu yəni, mütləq vurğulamaq lazımdır ki, yəni, bu sualı nə üçün ona verirəm? Çünki, yenə təkrar edirəm, dünya Edvard Ser adını çox gözəl bilir və dünyanın hər köşəsində, hər küncündə bu barədə insanlar bilirlər. Je parle sur votre créativité aussi, pourquoi je viens de poser cette question à vous concernant cette destruction, etc. Et bien sûr, alors, évidemment, c'est déplorable. Évidemment, ürək ağrıdıcı bir faktor, sizin évidemment, c'est déplorable et triste. Və çox quand on voit le patrimoine d'un pays, qui est le cœur d'un pays, qui est l'histoire d'un pays détruite. O faktı görmək ki, bir ölkənin ürəyi sayıla bilər, bir ölkənin tarixi sayıla bilər və həmin o ölkənin ürəyində tarixinin incilərinin olduğu bir yerdə bu dağıntıları görmək ürək ağrıdıcıdır, söyləyir Madam Ser. Allez-y. Quand on a vu dans le monde entier ce qui s'est passé à Tombouctou, ce qui s'est passé à Mossoul, partout qu'on a détruit l'ADN d'un pays, l'histoire d'un pays. Oui. C'est vraiment déplorable ce qui était fait. Bu edilənlər xüsusilə də dans les mosquées, vous avez dit, c'est ça? Oui, les mosquées, bien sûr. Məscidlərdə xüsusilə də bir ölkənin mədəni, belə deyək ki, milli mədəni hisslərinin ifadə olunduğu, yəni inanc yerinin olduğu bir məscidlərin bu hala gətirilməsi, belə deyək ki, onlara qarşı bu cür məscidləri bu formada dağıdılması, hörmətsizlik göstərilməsi əlbəttə ki, qəbul olunmazdır, ürək ağrıdıcıdır, söyləyir Madam Ser. Oui, donc quand on voit ce qui s'est passé, ça fait mal au cœur parce que vraiment c'est déplorable. Mais maintenant, il faut penser maintenant à une chose après ça, il faut penser à une entente, il faut penser vraiment à la paix, il faut vraiment... Bəli, bütün bunları görmək ürəyimə yəni toxunur, məni incidir, ağrı vericidir. Amma bütün bunlara rəğmən yenə də təkrar edirəm, sülh haqqında düşünmək lazımdır. Sülh, gələcək sülhü, davamlı sülh necə olmalıdır? Bax, bu barədə belə deyək ki, insanlar gərək düşünsünlər, fikirləşsinlər bu haqda, söyləyir Madam Ser. Mais vous savez, Madam Ser, je sais que vous n'êtes pas politicienne, bien sûr. L'Azerbaïdjan, comme hier a dit le président de la République, M. Ilham Aliyev, l'Azerbaïdjan toujours propose la paix. Qu'est-ce qu'il a dit? Il a dit que nous voulions, comment on peut dire, tourner cette page, fermer cette page. C'est ce que j'ai beaucoup aimé. J'ai beaucoup aimé. Et j'ai trouvé ça, c'est une grandeur
d'âme de parler comme ça, après tout ce qui s'est passé. Ben dedim ki, Azərbaycan bu məsələdə də təşəbbüslər irəli sürür. Bax, prezidentimiz dünən nə söylədi? Biz həmin səhifəni bağlamaq istəyirik, dedi. Mais le pays qui est devant nous, vous savez toujours, donc il trouve les prétextes de refuser ces initiatives de paix de la part de l'Azerbaïdjan. Et toujours, il trouve des prétextes, vous savez, incroyables les prétextes. Deyirəm ki, qarşımızda olan ölkə, yəni biz sülh təklif edirik, sülh təşəbbüsləri ilə çıxış edirik, liderimiz söyləyir ki, bu səhifəni bağlamağa hazırıq, amma qarşımızda olan ölkə müxtəlif bəhanələr və bu sülh təşəbbüslərini boğmaq cəhdləri. Bax, quelle est l'attitude de Madame Serre comme l'ambassadrice de bonne volonté de l'UNESCO à cet égard? Parce que vous savez, nous sommes un petit peu mécontents de l'UNESCO aussi. Pourquoi vous pouvez poser? Biz özümüz UNESCO'dan da bax, az da olsa, çox da olsa narazılığımız var söyləyirik. Pourquoi je dis ça, Madame Serre? Parce que à l'époque, l'Azerbaïdjan avait proposé à l'UNESCO d'envoyer à ces régions occupées, avant la libération, je parle, durant 30 ans, d'envoyer ici donc, la commission de recherche, de regarder bien qu'est-ce qui s'est passé avec tel, vous savez, héritage d'Azerbaïdjan. Mais l'UNESCO a refusé le prétexte, c'est ça, que ce n'est pas une organisation politique. Maintenant, les Arméniens, ils ont demandé, l'UNESCO a voulu d'envoyer ici la commission de recherche. Donc, c'est quoi ça? C'est une attitude de double standard ou quoi? Comment nous devons bien comprendre ces pas de la part de l'UNESCO? Yani sualın mahiyyəti ondan ibarətdir ki, 30 il ərzində biz UNESCO-dan da narazılığımız o idi ki, buraya komissiya göndərilməsini, fakt araşdırıcı komissiyasının gəlməsini istədik, tələb etdik. Amma UNESCO bildirdi ki, biz siyasi təşkilat deyilik. Göndərməkdən de facto imtina etdi. İndi müharibə başa satıb ərazilərimizi azad etmişik. UNESCO-ya ermənilərin o yalancı hayküyündən sonra Ermənistanın buraya hansısa bir araşdırıcı komissiya göndərmək istəyir. Bunun adını biz necə qoyaq? Bax, Madame Serre UNESCO-nun xoş məramlı səfiridir. UNESCO adından da bəlkə nələrisə. D'abord, je suis ambassadeur pour des bonnes volontés de la diplomatie culturelle. Je ne suis pas à la tête de l'UNESCO, je ne suis pas la directrice générale et ni les cabinets. Voilà. Je pense qu'ils sont des gens justes et je fais non justes. Je jamais dirais injustes. Oui. Ce sont des gens justes et je pense qu'ils vont trouver une solution. C'est question de temps. Donc, je fais confiance à la directrice générale, qui est une femme exceptionnelle, et son entourage. Et les cabinets. Je suis sûre qu'ils vont trouver une solution. Je lui fais confiance. Bəli, mən inanıram ki, yəni mən özüm belə deyək siyasi istiqamətlə məşğul olmuram. Bilirik ki, mədəniyyət diplomatiyası xoşməramlı səfirdir Madame Serre. Mən inanıram ki, zamanla bu məsələlər öz həllini tapacaq. UNESCO-nun orada çalışan insanların da adil insanlar olduğu qənaətindəyəm. UNESCO-nun baş direktoru haqqında da Madame Azoulay, c'est ça? Oui, Madame Audrey Azoulay. Elle était réélue à une unanimité, tout de suite. Bəli, onun yenidən seçildiyini, böyük səs çoxluğuyla seçildiyini bildirir. Yəni deyir ki, o da məsələyə ədalətli yanaşacaq və belə deyək ki, məsələlər zamanla öz həllini tapacaq. Bax, mən bu fikirləri belə deyək ki, bölüşürəm, söyləyir Madame Serre, amma yenə də biz əlbəttə ki, təşkilatın belə deyək ki, rəhbərliyinin və s.'nin mövqeylərini burada tartışmaq niyyətində deyilik. Amma fakt odur ki, yəni onu söylüyoruz ki, UNESCO 30 il ərzində imtina etdi bu məsələlərdən. Yəni bizə görə bu ədalətsizlik. Madame Edvaseri başa düşə bilərik, elle est française, nous pouvons vous comprendre, mais la fait c'est ça que pendant 30 ans, l'UNESCO avait refusé d'envoyer ici la mission de recherche. C'est ça, après la libération, maintenant, sous l'influence, selon nous, des Arméniens, donc ils voulaient nous envoyer la commission de recherche, etc. Nous sommes prêts de les accepter, mais les Arméniens, ils trouvent toujours les prétextes, etc. Mais je suis sûre qu'il y aura une solution pour cela. Et j'ai fait confiance à la directrice générale et son cabinet et les gens qui l'entourent, ils vont trouver une solution. Onlar yenə söyləyir ki, həll yolu tapa biləcəklər ki, inanır ki, bax bu istiqamətdə də müəyyən addımlar atılacaq
Vous voulez rajouter quelque chose encore, Madame Serre, ou je passe à Monsieur? C'est un monsieur. Ok, j'aurai d'autres questions, bien sûr, sans politique. Sans politique. Yekunlaşırıq, hə? Bəli. Deməli, Mr. Prime Minister, your last message to our viewers from brotherly Bosnia-Herzegovina, because we are saying every time your country and your people for us as the country and the brother nation. Few times. I want to congratulate to Azerbaijan, people of Azerbaijan, and President Aliyev for the leadership in finally bringing back the legal and lawful and rightful resolution of integral part of and sovereign part of Azerbaijan, and having Karabakh as part of Azerbaijan, and it had to be according to international laws, UN resolutions, and rightful will of the people of Azerbaijan. Okay. Thank you very much for your participation in our program, Mr. Prime Minister, because our time is finished. Merci beaucoup, Madame Ser. Əziz tamaşaçılar, qonaqlarımızı xatırladım. Madame Ser, UNESCO-nun xoş məramlı səfəri və Bosniya və Hersegovinanın sabiq baş naziri bizim bugün proqramımızın qonaqları oldular. Onun sözlərini xatırlatmaq istərdim, bildirmək istərdim. Azərbaycan xalqını, Azərbaycan dövlətini təbrik etdi. Beynəlxalq hüquqa əsaslanaraq, beynəlxalq qanunlar çərçivəsində Azərbaycanın öz ərazi bütövlüyünü bərpa etdiyini xatırlatdı və bunu da yüksək qiymətləndirdiyini söylədi. Hörmətli baş nazir, onların hər ikisinə təşəkkürlər. Beləliklə, əziz tamaşaçılar, əsas məsələ tok-şousuna baxdınız. Sağ olun, gəlin görüşlərə dək.